Vaxta bax odur xanaza səxər. Gəlir dolur bura, buradan da basır çıxır yola, gəlir bizim məhəlləyə. Boyuqlar oradan. Qardaş bax o su bax, bax buradayım. Bax buradayım. Bax bu nədir? Mal lazım. Ana xətti çürüyüdük. Hər dəfə apartdır, gəlirlər, taxta qəddirlər, vururlar, çıxırlar, gedirlər. Hər dəfə də su idarəsi müdiriyyətinin yanına getmişik. Deyir ki, gəlinəcək ana xətt, ovşum, gəlinəcək zubor təzə dəyişiləcək, turba, təzə turba ilə əvəz olunacaq, heç bir şey də yoxdur. Bugün dünəndən gəliblər, qazıblar, töküblər. Ovşum, sırağa gündən, iki gündür də, bax burada körpə uşaq var, xəstəsi var. Gəlib qazıb tökürlər. Suyu bağlayıblar, iki gündür su gəlmirdi, bir gün gəlib suyu açıblar, düzəltdilər, güya getdilər, 1 metr 95 santı turba dəyişdilər, çürük turba güya. Amma buradan yuxarı, üzü yuxarı bütün turba hamısı çürüydü. İndi problem nədir? Problem odur ki, indi biz su dərəsindən bir dənə nümayəndə gəldi, qaynar xəttə zəng eləmişdik. Qaynar xəttə zəng eləmişdik, su dərəsindən bir dənə nümayəndə gəldi, gəldi, baxdı, sabah gəlib aradan qaldıracaq, hər dəfə o sözü deyib gedirlər. Getdilər, obşudan suyu kəsdilər, bayaqdan bura fontan vururdu, bütün evlərin içi sudur, keçib çəkə də bilər. Yəni, bir dənə bu yola qardaşımsa, bir dənə baxın, burada körpə uşaq məktəbə gedə bilər, 100 dənə ailə qalır burada. Bura skoru da girmir, heç kim gəlmir qardaş. Bu uşaq, o qadını burada gərək qucağında aparsınlar skoru yotsuzluqlar, mümkün deyil. Nə vaxtandı bu problem? Bu problem elə 14 ildir, 15 ildir, biz yaşayırıq. O vaxtdan da bu problem var. İcraya müraciət eləmişik ərzə ilə. Gətirdilər, burada şebini tökdülər. 2 ay şebin qaldı, oğlum. 2 aydan sonra şebini təzədən yüklədilər, apardılar. Mən də deyirəm ki, ay millət, başa düşün, burada problem şebinlik deyil. Bu borunu dəyişmək lazımdır ki, bu problemi aradan qaldıraq. Təmiz sür də bu. Bu təmiz sür, bəli. Bizim bu boyda şoçkilər qoyublar, ayda 15 manat suya pul verir. Bunun pulunu kim verəcək görəsən? Kimlikdir bu? Onun pulunu bizdən çıxırlar, qutarırlar.